Mən yoldayım, özə çıxmışam. Bir dənə yalanıma bax. Ola bilir. Ola bilir. Şey, şəhər fotoğrafı gəlib mənim. Neyse. Karanlığa düşdü vazgeç. Saçını necə edirsən? Qoxu çox qəşəyə yaraşır. Məncə rəngisə aşırı tutur. Ala yox, rəngi də özünü narahat hiss edirəm. Qız mənim dostum. Neçə illik dostu qoca? Birinci kursda tanışıqda dost olmuşuq səninlə. Mən birinci kursda oxuyanla 4 il olar, 5 il. 11-ci sinifdə amma danışırdıq biz. Hə. 11-də danışırdıq. 9-dan bəri bir-birimizi tanıyırıq. Onu unut. Ha. Meta verilənlər keçmisiniz, keçmişik. Ayda çox qəşəy göründü. Niyə belə gerizəkalısınız, küsən başı? Bayaqdan burada yazıb durursan, sənə cavab vermirəm. İndi diqqət çəkmək üçün bunu yazırsan. Ya da mənə deyirsən. Ümid edirəm ki, çata deyirsən. Deyir. İmtihan asandı sizcə, yox. Asan deyil. Oradan asandı. Bunu sponsla eləmək istəyirdim əslində. Baboşun canlısında 4.3K adam var. Uy, hal oldu. Kimin? Baboş. Nəyinə baxırlar onun? Biraz çox vurdum, elə bil. Söyməyə girirlər, ona görə baxış falan oturdum. Aa, burada oyna varmış. Mən bunu şeylə vururam, sponsla, belə şotka ilə olmur, neysə. Qəşəng durdu, qondur olsun. Neysə, bu səfər keçdik. Sponsla daha rahatdır bu arada. Özün şotkası da olmalı. O birisi şotka ilə yerdində, o birisi daha rahat idi. Daha bu getdi. Sən qara şalvar geyinib, üstündən o qara kurtka var, onu geyinə bilərsən, bir şalvarla. Allah, hava çox soyuqdur, dünən ölmüşdüm. Qara rəngdə şərf olsaydı, şərf atardın. Ayağında da bir dənə qara vurdu. Qəşək olandı. Bu şərf çox qəşəkdir, amma çox bəyənirəm. Pudra jib. Çox qəşəkdir. Bax, bu dəqiqə linerimiz tərs çəkəcəm, yəni səhv. Jevdə də uşaqlar, bunu səbinə balaca qaba yığıbdı. Belə, Jevin transparan pudrası. Jev deyilin, Golden Rose-dur. Ha, bu Golden Rose-dur. Ha, Golden Rose imiş. Yer çox tuturdu, deyə elə yığıb. Yer tuturmuş. Bugün qomşuyum, Libri havasında deyil. Çox sevdəsdim görəsən. İstifadə eləyən deyiləm mən əslində. Zərət qam 10% qalıb. Neysə, son toxunuşlar. Ayda, əyri çəkəcəm. Yox, yox, yox! Yox! Öləm onu, öləm onu. Ay Allah. Ay, bana bir sızaklık geldi. Kızlar stres nədir bilməz. Ay, çox istəyir. Dənə, az qalıb. Az qalıb. Mən canlıda liner çəkəmirəm də, bax. Bütün makyajım yox olacaq bu liner şey olsa, zad olsa. Gəlin bu tərəfdən çəkin. Saat neçədir, Minare? Saat 14:55, 3-ə qalıb. Bu arada lineri belə çəkmir, ha? Burada belə görsən də. Başqa nə götürmə aniyəm? Git də.
Bunu çox dikin elədim. Gözləyin. Hansı linerdir? Misfidir. Saat neçədir? Saat neçədir? 3-ə qalıb 4 dəqiqə. Baxır da, ən qəşəngi Revolution-dur. Düzmü dedim, səhvində. 15 manat falandı məndən, hə? Hansı nələri alacaqsan, səndən soruşacaqdır. Ay, yaxşı olurum, yaz deyərəm. Gördüm, gördüm. Tamam. Ha? Narahat olma. Cavab verim. Dostum, liner çəkirəm. Kimsə ölsə belə cavab verə bilmərəm mən bu vəziyyətdə. Sən bilirsən bu nə deməkdir? Bayaqdan bütün əziyyətim, yəni çəkdiyim əziyyət yox ola da bilər. Saçım necə olur? Bu əyri olsa.